pensiyasıyam. Pensiyanda vaxtında verir. Vermirlər. Sizcə nə ilə bağlıdır vaxtında verilməmək? Vaxtında vermirlər. Onunla bağlı ola bilər ki, o pulu fırladırlar. O Səlim Müslümov nətər milyoner olub? Nətər olub? Prezident fərman verib ki, şəhid ailələrinə yardım olunsun, deyir ki, verilib. Harada verilib? Bir yoxlayan var ki, onu ki, veriblər. Ona görə qardaş, o pullar hamısı dövriyədədir. Biz də ən axırda, qara cəmaat ən axırda yadlarına düşür. Tərdən gecikirlər, bilir ki, pensiya indibsa bizdə pensiya verirlər. Emri söktülər, pul da vermədi fərli. Var yoxumu satdım, ev aldım güclə. Bir küçədə olmayayım və dilənməyək. Belədir. Sizə bu pensiyaların vaxtında verilməməsi nə ilə bağlı olar sizcə? Olan işçiləri səhlənkardırlar. Mən bir nə qoca iki vay deyil, məndən bir ikisi idi, o da işləyir. Bu vaxtda cəmsdən qalmış, çıx buradan cəmandan işləsin. Çox sağ olun. Özüm hərbi təqaüdçü. Təqaüdçləriniz vaxtında verilir mi? Verilir, bəli. Çox sağ olun. Siz işləyirsiniz? Həkim işləyirəm. Maaşlarınız vaxtı-vaxtında verilir, yoxsa... Yox, verilir. Maaşlarınızı vaxtında ala bilirsiniz, yoxsa gecikmələr olur? Yox, gecikmələr olmur, alıram vaxtı-vaxtında, alıram vaxtında. Çox sağ olun. Maaşlarınızı vaxtında ala bilirsiniz, vaxtında ala bilirsiniz. İşdən çox, puldan çox nə var ki, başıda? İş var, iş yoxdur, yox.